Muxtar Respublikamızda uşaq, yeniyetmə və gənclərin asilə vaxtlarının səmərəli təşkili, fiziki cəhətdən sağlam böyümələri və idmanla məşğul olmaları üçün hər tərəfli şərait yaradılıb. Həyata keçirilən məqsəd yönlü tədbirlərdən Sədərək rayonuna da xüsusi pay düşüb. Belə ki, rayonda idman klublarının fəaliyyəti üçün hər cür şərait yaradılıb. Biz də bu buraxılışımızda həmin klubların fəaliyyətini kameramızın yaddaşına köçürmək üçün Sədərək rayonuna yola düşdük.